Human Rights Watch təşkilatı işğalçı Ermənistanın Azərbaycanın Bərdə şəhərinə zərbələr endirdiyinə dair açıqlama yayib. Təşkilat açıqlamasında Erməni qüvvələrinin 28 oktyabr 2020-ci il tarixində Azərbaycanın paytaxtı Bakıdan 230 kilometr qərbdə yerləşən Bərdə şəhərini istifadəsi beynəlxalq səviyyədə qadağan edilmiş kasetli raketlərlə vurduğunu təsdiqləyib. Beynəlxalq və yerli jurnalistlər, həmçinin sakinlər tərəfindən hadisə yerində və yaxınlığında çəkilmiş çoxlu silah-sursat qalıqlarının fotoları təhlil edilib. Silahlardan ikisinin Smech klasterli döyüş sursatı və Smech gecikdirici paraşütlü parçalanma raketinin olduğu müəyyənləşdirib. Təşkilat həmçinin bildirib ki, onlarda olan məlumata görə Erməni Silahlı Qüvvələri Smech Yalim atəş raket sisteminə sahibdir, lakin qondarma Dağlıq Qarabağın qüvvələrində bu silah yoxdur. Bununla da Human Rights Watch hücumu Ermənistanın həyata keçirdiyini təsdiqləyib.